Torpaqlarımızın 30 illik əsarətdən xilası naminə düşmənlə üz-üzə, göz-gözə döyüşərək canından, qanından keçən qəhrəman igidlərimizdən biri də Məlikov Əhməd Məmmədoğludur. O 1999-cu il dekabrın 23-də Hacıqabulun Qarasu kəndində dünyaya göz açır. O, Hacıqabul rayon Qarasu kənd orta məktəbini bitirdikdən sonra həqiqi hərbi xidmətə yollanır. Əskərlik xidmətini başa vurduqdan sonra Əhməd Bakı şəhərinə işləməyə gəlir. Lakin bir neçə ay sonra 2020-ci il sentyabrın 27-sində torpaqlarımızın yağı düşmən tapdağından xilası və ərazi bütövlüyünün bərpası üçün başlayan vətən müharibəsi Əhmədi vətənin müdafiəsinə çağırır. O, Füzuli istiqamətində gedən döyüşlərə qatılır. Ağır döyüşlərdə verilən tapşırıqları şərəflə yerinə yetirən Əhməd Məmmədoğlu Məlikov 2020-ci il noyabrın 28-i yağı düşmən tərəfindən atılan artilleriya atəşi nəticəsində qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. Torpaqlarımızın erməni işğalından azad olunması naminə vətən uğrunda qəhrəmanlıq dastanını yazan igidlərdən oldu Əhməd. Üçrəngli bayrağımızın uca zirvələrdə dalğalanması və xalqımızın qələbə sevincini yaşamasında Əhmədin də payı oldu. Ölümündən sonra onu vətən uğrunda medalı ilə, Füzulinin azad olunmasına görə medalı ilə, döyüşdə fərqləndiyinə görə medalı ilə təltif edilib. Vətən torpağı şəhidinin qanı ilə yoğrularsa vətən olar, olmazsa göz dağı olar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məlikov Məmməd Əhmədoğlu, Şəhid Əhmədin atasıyam. 2018-ə 7 əskər Beyləqana, Beyləqanın 161-ci sanitar atıcı idi. Üskərikdən də qutarıq ilə sağ-salamat gəldi. Gələndən də sonra biraz qaldı evdə bir 15-20 gün, dedə ata işləmək lazımdır, işdi, otmuş olu evdə. Nəsə, getdi Bakıya işləmək, getdi Bakıda da yaxşı özünə iş tapdı, yaxşı dostlar tapdı, işləyirdi. Haradasa 2020-nin sentyabrın 21-i xəbər gəldi ki, şimdi bunu çağırırlar hər xidmətdə. Səfərbərlikdir, hə. Bilim, gəldi Hacıqabuldan zəng elədi ki, ata, mən buradayam, uşum gedirik. Getdim, görüşdü, elədi, nəsə, belə gülə-gülə. Heç, haradasa 2 ay evdən çıxdıq. İşləyirdi, nə bilə, gəlib gedə bilmirdi. 2 ay heç atası, anası ilə, bacıları ilə də görüşəndi. Və getdi orada da, şimdi sentyabrın 27-si müharibə başladı. Gündə əlaqə saxlayırdıq. Füzuli istiqamətində belə əlaqə saxlayırdıq. Gündə zəng gəlirdi, yanında olanlardan deyirdi ki, filan kəsi gördüm, bəs belədir, filan salamatçılıqdır. Axırıncı danışığımız oktyabrın 14-i saat 7-nin yarısı idi səhər-səhər. Səhər-səhər zəng gəlirdi ki, ata nə varsa, dedim, o bala salamatçılıq, sən varsan. Dedi, ata, yuxarı qalxırıq. Zəng eləməsəm narahat olmam. Dedim, abala, elə şey eləmə, nə narahat olmam, bu müharibədir, bu belə şey biraz çətindir. Özü gözlə. Elə həmə şey kimi də gülümsəyəndən gülə-gülə belə qatı, hətta darıxmaya hər şey yaxşı olacaq. Hər şey yaxşı olacaq, ondan da elə bil ki, ayın oktyabrın 12-si də anası gilinən danışım. Anasına deyib ki, anada bəs məndən ötürü narahat olma, onun telefonum. Sənə əmanətdir, inşallah bir gün olacaq ki, mənə fəxr eləyəsən. Bütün qardaşla, bacı ilə, hamısı ilə 12-si danışmışdı. Mənə də danışmışdı, yəni, biraz mən gittim, mən özümlə də danışmışdı. Sağlıq, salamatçılıq, eləsinə var. Da mənə telefonumu saxlayıb, mənə fəxr eləyəsən. Müharibədən də 2 ay qabaq Şəhidlər xiyabanında əkillərin yanında şəkil çəkdirib. Polat Həşimovun gedib küçəsini tapıbmışdı, onun videosunu zadını çəkmişdi hamısı. Mübariz İbrahimovun da o telefonda adı hallanmışdı ki, Mübariz İbrahimov kimi bir qardaşımız şəhid olsun, Əhməd kimi qardaşımız şəhid olmasın, bu şeylər də var. Yəni, o müharibədən hamısı küçə qabaq yazılan şeylərdir. Sonra bacısı uşağı ucağında burada var. Əbabdaxa, burada bu papağı qoyur uşağın başına şəhid mahnısı ilə bacısı gildə. Şəhid mahnısı ilə bacısı qızını oynadır. Oktyabrın 14-ü tezdən danışdı, 15-i zəng olmadı. 16-sı zəng olmadı, dedim, yox, bu iş o işdən deyil, hə?
Bu ola bilməsin ki, orada mütləq öz edə durum deyə elə belə uşaq da öyrəyir. Çox belə aktiv uşaq idi, Adeliyəndir. Getdim hərbi hissiyə, hərbi hissiyədə dedilər, siviyaz yoxdur, 5 gün, 3 gün, oşum, yavaş-yavaş oluyor. Şimdi xəbər yoxdur. Şey, an haradasa 17-si idi, neçəsi idi, böyük qardaşım ilə gelmişdim. Dedi, anne xəbər, dedim, hiç elə bilə. Dedi, ay, darıxma, dedim, anne, darıxma, Əhməd yoxdur. Əhməd yoxdur, dedim. Əlaqə kəsilib, dedim, yoxdur, 100%. Mən bu uşağı belədim, axı bu nədir? Mən biləm ki, o yuxarıdan bir balaca ağır bir kağız olsa, əlaqə saxlaya bilər. Bu mümkün olan şeydir. Neyse, hoşum, hər bir hissədə də gündə gedirəm, otururam orada, gəlirəm. Da yer qalmayıb, axtarmamış. Getdi, çıxdım yola, nəsə qardaşım mənim, bir də bizim bələdiyyəmiz. Bir də Hacı Süleyman var, Allah ona da kömək olsun, Allah ömür versin. Biraz xəstədir, çox gözəl insandır. Onun getdi, gülə, getdi, hər bir hissəyə, bura aç qabla. Dedilər belə-belə, Füzuliyə getmək lazımdır. Bəs orada bir şəhid var az qabıldan. Gedin görün sizin uşaqdır. Getdi biz orada elə baxdıq. Gördük, həqiqətən bizim uşaqdır. Götürdük, gəldik. Oktyabrın 29-u gecə. Gecə şey gətirdik həyətə, evdə hamı görüşdü. 30-una keçən gecə şey apardıq dəfn elədik. Yapardıq, dəfn elədik. Gəldi, Allah bütün şəhidlərimizə rəhmət eləsin, valideynlərinə səbir versin. Əskər yoldaşları da o vaxtdan, indi onun o bəxt söhbət eləyəndə dedim, dedim, o bizim rayon uşaqları var da, indi onlar da danışırlar, onun o cün adından, məsələn, əvvəlcədən də dedim o anasına 2-3 ay qabaqdan, ki, mən onsuz da çağırsalar, mən birinci gedənim, biri mənəm. Və o məsələn, yadlarında da əskərlikdən də neçə dənə fərqlənməsi var. Zatları hamısı. Yani cibri göz qabağında da medallar zatdı. Yani elə həməşə həvəskar olub. Çox dedikcən həvəskar idi. Özə çox rəssamlığa da çox adı var idi. Meyli var idi. Sonra axır zamanlar əskər gedənə yaxın çox əl işləri vardı. Rəssam şəkillərindən. Hamısını cırıb yandırmışdı. Nəsə həbidat olmuşdu ona görə. Hamısı. Çox şəkilləri var idi, rəssam, əl işləri, hamısı, nəsə, biraz. Ali Muhammed, Əssəlamu aleykum şəhidəl-qubur və rəhmətullahi və bərəkatuhu. Bismillahirrahmanirrahim. İnna enzelna fi leylatul qadr ve ma adrake ma leylatul qadr. Leylatul qadri hayrun min alf şehr. Tenazzalul melaiket ve rum fiha biz rabbihim min kulli amr. Selamun hiya hatta matla'il fajr. Sadakallahu al-aliyyul azim ve sadaka ve ballagha rasulullahu an-nabiyyul karim.